biz müxtəlif sait qoşalıqlarından danışacağıq. Bəzi müxtəlif sait qoşalıqları var ki, orada səslənən zaman, həmin sözlər səslənən zaman tələffüz zamanı, yəni ora səs artımı baş verir. Ora y səsi artırılır. Bu hansı hallarda mümkündür? Deməli, əgər sözümüz a-i, i-a, ə-i, i-ə və i-o müxtəlif sait qoşalığı varsa, sözlərdə a-i, i-a, ə-i, i-ə və i-o sait qoşalıqları varsa, həmin sözləri tələffüz zamanı y səsi artırılaraq tələffüz olunur. Məsələn, zəif sözü ə-i sait qoşalığı var və tələffüz zamanı nə olacaqdır? Y səsi artırılaraq tələffüz olunacaqdır. Radio sözünə baxaq. Radio. İ-o sait qoşalığı var. Tələffüz zamanı nə olacaqdır? Y səsi artırılaraq tələffüz olunacaqdır. Radio. Stadion. Şay, təbiət, faciə, təbiət. Bizə təbiət. Stadion. Deməli, i-o, i-ə, i-o, ə-i sait qoşalıqları olduqda, bu zaman tələffüz zamanı y samiti, y səsi artırılaraq tələffüz olunur. Bunları biz yadda saxlasaq, həmin sözləri biləcəyik və həmin sözləri tətbiq edəcəyik bu qaydanı.